Salam, mənim ismim Özbek, familiyam Yakubayev. Data təlim stansiyasında bir yıl oldu bitirgenimgə. Fəxriddin Domlan kolda bitirdim, yəni buqalteriya ADNS yönəlişi boyunca. Hazırda mən 4 yıl tümənində IT Maksimum Oku Mərkəzidə ADNS buqalteriya yönəlişi boyunca mentorman. Mən bu yerə gəlişimgə səbəb, özüm Toshkent Davlat İqtisodiyyat Universitetinin buqalteriya fakülteti də təhsil alama hazırda 3-cü kurs tələbəsiman. Özüm yönəlişimdə ertən özüm ornumu topuş məqsədi də şu yerə gəlib, təlim alışını özümgə məqsəd qoydum. Mən okuşunu bitirdim, 3 ay sertifikatını aldım və işgə cəyləş üçün vardım. Və iş davamında bilməgəllərim soradım, orgəndim. Şu, yəni bilimlər, yəni təcrübələr əsası da mən öz iş fəaliyyətimi başladım. Hazırda IT oku mərkəzində 70-gə yaxın okuçu bitirdi. Şundan 40-dəsi hazır iş bilən təminlənib, iş bilən bərtlənib işləyəbdi. Mən öz fəaliyyətim davamında 20-30-da firmanı işini alıb, şunun işini işlədim. Və hazırda mən qolumda 30-da firma bor. Bir nəmən təşkil xiləyəbimiz, yəni Corking Zona. Corking Zonamızda, özümüz oku mərkəzimizdə, IT oku mərkəzidə. Şu Corking Zona'da, yani özümüzde bitkizgen okuçularını, yani poni şöyle alıp alıp iş bilen təminləş. Özümün fəaliyyətimi toxtatıp koymak cəməz mən. Keyinçəlik, xuda xalasa, vaxt boş bəytimdə rus dili və ingilis dilini qoşumca orgen yapmam. Buqalteriya hesabının xalqara standartı, şunu orgenmak cəməm və gələcəkdə özümün kəsbimin mütəxəssisi, yani yetük mentor olup yetişi çıxmak cəməm. Mən özüm iş təcrübəm əsasında gelip çıxadigən bolsam, yani ustazlarını, bəriyən könikmələri əsasında özüm mentorlik fəaliyyətimi, özüm bir ildən beri mentorlik bilən şüğullanamə, özüm iş fəaliyyətim davamında, okuyanım davamında 2 il boldu təcrübəm. Yəni, mən şu 2 ildə mentorlik dərəcəsi gə yetdim, bundayən bərbür insanın kəmçilikləri bolədi, şu singəri, yəni özünü işin fəaliyyətində orqanıb bararad əldindən çıqqandı. 3 aydan ki, xoqləsə, şagirdlikke çüsse bolədi, ya ki, müstakil dərəvişdə özü buqalteriya orgengəndən ki, müstakil dərəvişdə özü şoğullanıb, özünün üstüdə işləsə bolədi. Şəxsən mən özüm bir həftə şagirdlikke çüşdüm və bu şagirdlikke çüşkənimdə mən cüdə zeriqdim, yəni mən o yakmadı. Yəni, nə o deyəcək mən? Mən yəni, şagirdlikke çüşkən vaxtında köpünçə ula özünün işi bilən bənd bolədi, sizə vaxt acilaç tərəfdən, yəni, dım nə boladı. Şunun üçün mən məsləhət bərədədim, yəni, YouTube-da, ya ki, başqa nərsələdə, ya ki, özünün işləgən təcrübəsi davamında təkrarlaşdılar, yəni, firmalan özü müstakil rəvişdə qorxmazsan alıb, fəaliyyət yürütsə, bu özünü, yəni, praktikə etkən boladı, özünü. Mən şimdi məsləhət bərədədim.